Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin, hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Rəsmi Bakı 2-ci Qarabağ müharibəsindən əvvəl olduğu kimi, Ermənistanın danışıqların imitasiyası ilə məşğul olduğu dövrün təkrar olunmasını istəmir. Kaim Az xəbər verir ki, bunu Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva Musulmans en Franci internet portalına müsahibəsində bildirib. O vurğulayıb ki, işğal dövründə Ermənistanın Azərbaycan torpaqlara vurduğu dağıntı və ziyana baxmayaraq Bakı-İrəvana münasibətlərin normallaşdırılmasını təklif edib. Azərbaycan həmişə bəyan edib ki, sülhə mane olan yeganə məsələ işğal faktıdır. İşğal faktı aradan qaldırıldığı üçün biz Ermənistanla münasibətləri normallaşdırmağa hazır olduğumuzu bəyan etmişik. Ona görə də Prezident İlham Əliyev Ermənistanla hərtərəfli sülh sazişi imzalamaq ideyası ilə çıxış edib, deyə Xarici İşlər Nazirliyi rəsmisi bildirib. Leyla Abdullayeva qeyd edib ki, bu prosesdə hər iki tərəfin siyasi iradəsi mühüm rol oynayır. İndi açıq şəkildə bildirmək istədiyimiz bir məsələ var. Biz danışıqların imitasiyası ilə bağlı vəziyyəti bir daha görmək istəmirik, çünki biz bunu 30 il ərzində görmüşük. Əgər Ermənistan tərəfi son 30 ildə danışıqların imitasiyası ilə məşğul olmasaydı, o zaman yəqin ki, 2-ci Qarabağ müharibəsi də olmazdı. Biz imitasiya yox, real konkret nəticələr görmək istərdik, deyə diplomat qeyd edib.